Həmkarımız Amal Abuşov soruşub ki, bildiyimə görə ştuklik təyin olunan günlərdə səhər məşqinə gəlməyən hakimlərin təyinat almayacağını deyib. Maraqlıdır, onun xəbəri varmı ki, Azərbaycanda hakimlik peşəkar deyil, həvəskardır. Təyinat olmayanda ailəsini dolandırmaq üçün məcburdur ki, səhər saatlarında bu hakimlər başqa işdə işləsinlər və səhər həmin işə getsinlər. Yəni, belə olan halda o hakimlərin cəza alacağı və yaxud da ki, cəzalanacağı təqdirdə, yəni bunun hakimlik karyerasını bir düşündüyümüz vaxt digər işindən etmiş oluruq onu. I started in January to settle up clear requirements. Yəni, yanvar ayından başlayaraq mən belə bir tələb qoydum ki, konkret olaraq fiziki məşqləri ay ərzində 8 dəfə hakimlər həmin fiziki məşqlərdə iştirak eləməlidir. Amma bununla bərabər tək fiziki məşqlər yox, eyni zamanda bizim seminarlarımızda da müəyyən tələblər qoyulub ki, konkret olaraq bu qədər siz orada iştirak eləməlisiniz. Və o şəxslər ki, hansılar ki, işləyirlər, vaxtla bağlı olan problemləri var, biz onlarla individual olaraq görüşdük və onlar üçün belə deyək, vaxtları tənzimlədik. Başqa bir qrafikdir. Başqa bir qrafikdir. Yəni, gördüyünüz kimi də yəni, heç bir problem yoxdur, təyinatda da heç bir dəyişikliklər yoxdur. Yəni, hamı olduğu qədər də yəni, təyinatlarını ala bilirlər. Və yəni, gördüyünüz kimi də, şahid olduğunuz kimi də onların fiziki göstəriciləri və eyni zamanda meydançada verdiyi qərarları artıq inkişaf edib. Deməli, biz haradasa uğur əldik. Successful doing like this.